hamıya salamlar dostlar, sizinle xanlar. Bugün sizlerle har getmişdim, hesab satıldı mı, kanal nə tər olacaq və turnuva nə zaman. İndi ən birinci başlayaq ki, 4 aydır video çəkməməyimin səbəbi telefonumun xarab olması və sairə problemlərə görə. İkinci sual, YouTube'a davam edəcək misən? Hə, davam eləyəcəm, artıq mən 150 takipçim yığılıb və davam edəcəm. Yaxında komterim də düzələcək, komterindən tez-tez videolar çəkməyə başlayacağım. Üçüncü sual, hesabına nə oldu? Hesabımı gördüyünüz, xatırlayırsınızsa, hesabımı satırdım. Həmin hesabı satdım və özümə yeni hesab aldım. Və yeni davam eləməyə də fikrim var. Dördüncüsü, hə, turnuva nə zamandır? Dostlar, 500 takipçiyə özəl turnuva olacaq. O 500 takipçiyə özünüz seçəsiniz. Təkli və ya ikili hansı olsun. Və 500 elmas, 3 əgər təklidi olsanız, 5 dənə udmaq, yəni 5 yer olacaq. Birinci, ikinci, üçüncü, dördüncü və 5-ci yer. Bu 5 yerə 100 elmasa veriləcək. Hər 5-ci yerə qədər 100 elmaslara. İdinizi atarsınız və mən də sizə elması yollayacağım, bu bir. İkincisi də, əgər iştirak eləmək istəyirsinizsə, komentlərdə qatılıram və idinizi yazın və hansısa yaxşı bir koment yazın və spam edin. 10 dənə koment seçəcəm və yorum seçəcəm, videoya qoyacağım. Sonraki videoya. Hə, yoruma yazın, qatılıram. Adın, yəni oyundakı idinizi və nə bilim nəsə sözlər. Dostlarınızı da çağıra bilərsiniz. YouTube kanalıma abunə olsunlar və indi 100 elmaslı 5 dənə yer və 1000 takipçiyə özəl 1000 takipçi olanda, inşallah olanda 1000 elmaslıq turnuva eləyəcəm. Dostlar, indi elə tez-tez videolarıma baxın, takip atın və takip edin. Yadınızdan çıxarım, 500 takipçi özəl turnuva olacaq. Dostlarınızı və tanışlarınızı hamısını çağırın. Və dostlar, bugünlük de videomuz bu qədər idi. Baxmağı, like qoymağı və yoruma yazmağı unutmayın. 500 takipçi olan kimi canlı yayında turnuva olacaq. Dostlar, mən turnuvada iştirak eləməyəcəm, sadəcə canlı yayını çəkəcəm və hamınız orada iştirak edə bilərsiniz. Hə dostlar, bugünlük videom bu qədər idi. Hamıya sağ olunlar, salamat qalın.